Baskal dövlət, tarix, mədəniyyət, qoruğu yenilənir. Prezident İlham Əliyev dünən bura səfər etmişdi və burada görülən abadlıq, bərpa işləri ilə bağlı dövlət başçısına məlumat verilmişdi. Biz hazırda həmin ərazidəyik. Dövlət Turizm Agentliyinin baş memarı bizə burada görüləcək işlərlə bağlı məlumat verəcək və indiyə qədər hansı işlər görülüb, o barədə danışacaq. Xoş gördük sizi bu qədim tarixi Baskalda. Burada hansı işlər görülüb indiyə qədər və planlar nədən ibarətdir? Bildiyiniz kimi 2018-ci ildə cənab prezidentimiz tərəfindən sərəncam verildi ki, Baskal qəsəbəsi turizm yönlü olduğuna görə biz burada yenidən qurma işlərinə start verək. Dövlət Turizm Agentliyinin tərkibində olan Qoruqlar İdarə Etmə Mərkəzinin əməkdaşları bu mədəni işlə bağlı əməkdaşı və yaradıcı heyət olan memarlar tərəfindən çox qısa müddətdə buranın konsepsiyası hazırlandı. Konsepsiya hazırlanandan sonra biz keçdik əməl işlərə. Buna konsepsiya hazırlanan vaxtda araşdırmalar aparıldı. Yaşayış, mədəni irs, tikinti aspektini aparan, yaşayan bir sahədə tikinti elə getməlidir ki, yaşayanlar da mane olmasın. Və biz qısa müddətdə bu işlərə start verdik. Yolda gəldə sizə göstərdim. Haradasa əsas magistraldan bura 4 kilometrlik asfalt yol çəkilibdir. Bu yox idi. Elektrik dirəkləri dəyişilibdir. Baskal qəsəbəsinin əsas iki küçəsi, demək olar ki, bir küçəsində təmiz qaz turbaları bastırıldı. Qaz turbalarını görmədiniz. Bakıda da bu dəqiqə problemdir. Binaların qabağında qaz turbalarını yığışdıra bilmirik. Biz amma onu burada nail ola bildik. Ondan sonra elektrik və rabitə xətləri bastırıldı. Ki bu bizim məqsədimiz o idi ki, burada tarixi tikilərə başqa elementlər mane olmasın. Biz Baskalın qədimdən gələn tikilini, ənənələrini turistlərimizə göstərə bilək. Baskalda müəyyən məsələlər var ki, onu biz göstərməliyik. O bunların yaşam tərzidir, bunların tikinti ənənələridir, tikinti materiallarıdır. Spesifik tipologiyası var bunun. Bir də Kəlağay mədəni irsinə bağlı Kəlağayının istehsalıdır, onun yerləşdiyi ərazilərdir. Bunların hamısını turistlərə göstərəcəyik. İndi biz danışdığımız, söhbət elədiyimiz yer bu Baskal qəsəbəsinin mərkəzində yerləşən Dəmirçi Bazar meydanıdır. Bu meydanda iki dənə tarixi məkan vardı. Bu hamamdır və məsciddir. Məsciddə araşdırmalar gedib, arxeoloji araşdırmalar gedibdir və o icra olunacaqdır. Ancaq hamam tam qurtarıbdır. Bir bizim burada qədim çinar da var. Çinara da burada turistlər üçün çox xoşdur. Amma tikinti ilə bağlı biz elə qurduq ki, burada gələndə avtodayanacaq turizm informasiya mərkəzində gördünüz. Elə sistem yaratdı ki, demək turistlər avtodayanacaqda düşərək bura piyada qalxsınlar. Piyada qalxmaqdan məqsəd o idi ki, kəndi hiss eləsinlər. Və maşınla onu hiss eləmək olmur. Maşında alınmır. Maşınlar mane yaradır. Ona görə bizim gələcəkdə də fikrimiz var ki, burada piyada gəzintisinə daha çox üstünlük verək və burada emalatxana sənətkarlığı qaldıraq. Bu emalatxanalar deməli biz görürük də burada suvenir şöbəsi var. Hədiyələrdir, bu Kəlağayadır. Hətlar bu dağıtlarına ibarət keramik sənətidir. Yenə Kəlağa və bir də buranın ənənəvi halva yeri vardı. Yəni halva hazırlayırlar burada. Baskalda da Baskal halvası vardı. Bir də biz yeni Dövlət Turizm Agentliyi həmişə olduğu kimi demək turizm sektorunda siz bizdən sizə dəstək məqsədi ilə görürsünüzmü orada? O yaşayanlar üçün yeni kafelər açıbdır. Onların özləri üçün dəstək eləmişdir və özləri oradan işlədirlər. Yəqin ki, çəkiliş vaxtı onu göstərəcəksiniz. Bəli, burada deməli operatorumuz indi xahiş eləyə göstərsin. Evlərin qarşısında belə masalar qoyulub və kiçik sahibkarlar üçün şərait yaradılır ki, burada yaşayan sakinlər belə çayxanalarda turistlərə xidmət göstərməklə həm pul qazanmış olsunlar, həm də turistlərə xidmət göstərməklə.
göstermiş olsunlar. Nizam Hanım, indi bu günə qədər işlerin nə qədər hissəsi görülür və bu işler nə vaxt yekunlaşması planlaşdırılır? Bu biraz çətin sualdır ama. Yok yok, niyə çətindir? Cənab Prezident nə bizə vəzifə qoyubsa, Dövlət Turizm Agentliyi də o vəzifəni layiqincə yerinə yetirəcəkdir. Cənab Prezident dedi ki, 50% görülübdür, düz deyir. Biz çalışaq, biz Basqal qəsəbəsi 50 hektar sahədə yerləşir, turistik zona. Biz 50 hektar sahədə o işləri aparacaq. 50% görülübdür. Bundan sonraki küçələr ki, gördüyünüz küçələr var, iki küçədir. Biz birbirindən qalxdıq, o birisini görmədiniz. O birisi küçələrdə həmin abadlıq işləri aparılacaq. Burada elə binalar var ki, biz onu mütləq qorumalıyıq. O Basqal yazısının yanındakı binanı biz olduğu kimi onu bərpa eləyək. Bu biraz onu olduğu kimi bərpa eləmək istəyirik. Aslında dağılmış bir dağılmış, evdir. Dağılmış evdir və biz istəyirik onu bərpa eləyək. Nə qədər çətin də olsa. Yəqin ki, eləyəcəyik. Yəni o məqsədimizə çatacağıq. Basqalın həm də bir üstünlüyü var ki, Bakıya yaxındır. Yəni bəli, Bakıya yaxındır. Gələn turistlərin bura gəliş-gedişi üçün çox münasibdir. Bura və burada gəlib gecələmək üçün filan bu tədbirlər hansı yerdədir ki, gələn adam tutaq ki, Bakıya qayıtmaq istəməsə, bu ərazidə hardasa gecələyə bilsin. Onu dövlət bir strateji var da bizdə, turizm strateji. Gördünüz mü, bu yaxınlarda Cənab Prezident həm otelin açılışında oldu. Bəli, bəli. Ondan sonra geldi bura. Demək artıq bu strateji uyğun başqa qurumlar da o vəzifələri yerinə yetirir. Otel açıldı, artıq otel vardı. Amma bizim, şəxsən bizim məqsədimiz Basqal cəmaatının özünün turistlərini işləməyinə sövq etməkdir. Hostel, balada kiçik evlər, burada insanların özü turizmdən bəhrələnsin. Yəni, məqsəd olaraq, Lahıcıdan necə eləmişik? Kim istəsə hostel xidmətini istəyir, tam Lahıcıdakı kimi. Lahıcıda necə yaradılıbsa, burada o yaradılacaq ki, hostel variantı kiçik otellər, butik otellər kimi kəndin özündən tipolojinin kənara çıxmadan onlar olsun. Evinin içində pul qazana bilsinlər. Hə, sənətkarlıq inkişaf eləsin. Burada biz gələndə, mən bir dəfə bu paylaş, burada bağlı qapılar daha çox idi. Kimdən soruşdum, niyə bağlıdır? Deyilə, iş güc yoxdur, bağlıdır. Budur dövlət. Və indi geri dönüş dövlət elə bir səhifə açdı ki, burada bəli. O qapılar açılmalıdır. İnşallah, inşallah. Buradan köçmüş Basqalılar da biz çağırırıq, deyirik, gəlin Basqala. Yeni dönəcəklər, öz evlərində dönəcəklər. Bax, belə bir yerdə yenidən yaşayışlarını davam elətdirmək imkanı qazanacaqlar. Nizam müəllim, çox sağ olun, minnətdarım. Qeyd edim ki, Basqal qoruğunda hazırda restorasiya, bərpa işləri həyata keçirilir. Prezident İlham Əliyev də dünən bölgəyə səfəri çərçivəsində bu ərazidə oldu və aparılan işlərlə tanış oldu. Dövlət Turizm Agentliyinin baş memarı Nizami Qasımov bizə biz hazırda dayandığımız yer bazar meydanıdır və burada görülən işlər, eləcə də bütövlükdə qoruq ərazisində görülən işlərlə bağlı məlumat verdi. Burada həm turistlərin istirahəti, gəzinti üçün şərait yaradılır, həm də yeri sakinlərə də şərait yaradılır ki, turistlərə xidmət göstərsinlər və həm də özləri pul qazana bilsinlər.